Deyirsən, oy, hamı qalxıb, oy, buna bax, oy, səlum. Hamı fəlişdə, hamı təxrist evinə gidir, səlum. Hamı, ay, xanım, evə bıraxırlar mı bugün? Ha, ha, kənan, bıraxırlar mı evə? Buna bax, oy, Abbas ol. Hamı qalxıb, sən niyə qalxmışsın, oğlum, getmək istəmirsən, deyirsən. Ha, xanım, mən getmək Kəndə gedən kimi gənə borç xəst başlayacaq. Borç xəst başlayacaq, elə mi? Bu da dövlətin çöləyindən yiyib də yatıb, buna duyuk. Boşu, qəti qaramda getmirsən? Hə, getmirəm. Bu qravatda da yatacaq. Ürək sözün nədir mülçüd olanlar? Təqsirə sözün deyirin, ondaq olur. Qramamızını, Allah canlarını sağladın. Düzüşdür, hamı təhbis olur. İnşallah o gün olsun. Burada qalan əsgərlər namısı sağ-salama təhbis olsun. Rami! Nədir bu? Tayfun! Bədəlzadə! Sağ olun. Bayxan dənizimiz. Bir dən A7. Bu da model kamız. Əli Əli Xəyal! Məhrəmli Xəyal! Məhrəmli Xəyal! Bu da Musa!